rəhbər vəd edən baş məşqçinin çox yaxşı hücum futbolu göstərən iki komandası bugün görüşür və tamamilə əminəm ki, biz hücum futbolunun bugün şahidi olacaq. Rüstəm, sən qeyd elədin ki, vaxtilə Xəzər Lənkəranda oynamış futbolçu var, Sumqayıtın heyətində var, amma Xəzər Lənkəran heyətində də Sumqayıtdan gələn futbolçu var. Bu da Orxan Əliyevdir. Böyük ehtimalla biz onu da görəcəyik, daha doğrusu onu görəcəyik. Artıq komandalar meydana daxil oldular və bir qədər sonra komandaların start heyətləri ilə sizi tanış edəcək hörmətli futbol sevərlər. Orxan Əliyev start heyətdə yer alıb, onu da qeyd edək. Vaxtıyla Sumqayıtda forma giymiş bu futbolçu. Təbii ki, bugün belə demək mümkünsə keçmiş komandasına qarşı mübarizə aparacaq. Maraqlı da görəsən, onun göstərdiyi bugünkü oyun necə olacaq. Gənc futbolçu da bugün məqamlar əlavə təzyiq yarada bilər futbolçuda, amma güman edirəm ki, biz bugün istənilən futbolçunun ifasında gözəl, maraqlı futbolun şahidi olacağıq. Azərkeşlər də stadionda yerlərini tutdular. Siz göründüyünüz əsizdən sağ tərəfdə stadion əlbəttə böyük səsi məhz Sumqayıta azərkeşliyə edir. Təsadüfü deyil, maç Sumqayıta keçirir, amma tribunanın sol tərəfində də 30-40 nəfərdən ibarət Xəzər Lənkəranın kiçik azərkeş qrupu var və onlar da, qonaqlar da bu oyunda dəstəksiz qalmayacaqlar. Mən isə Rüstəm onu da bildirmək istərdim ki, paralel olaraq bu oyunu internet vasitəsilə də tamaşaçılarımız izləyə bilərlər. Daha yüksək keyfiyyətdə, 100% HD keyfiyyətində. Büşkətlilər hazırda, meydançan mərkəzinə xüsusədə baş hakim Elvin Əskərov, kapitanlar Rahil Əmirqüliyev və Vurğun Hüseynov onun yanındadırlar. İndi oyuna topa kimin ilk dəqiqələrdən sahib olacağı və kimin hansı qapıda olacağı müəyyənləşəcək. Standart prosedur futbolu sevdirən, futbolu qeyri-adi eləyən həmçinin məqamlardan biridir. Rahil Əmirqüliyev, Vurğun Hüseynovun çox meydan münasibətlərini, qucaqlaşmasını gördük. Xatirə şəkildə çəkdirir. Bir daha xatırlayın. Əmirqüliyev komandanı Gülməmmərov çox diqqətlidir. Belə ki, komandası real bir şans əldə edir. Çünki bu nöqtədən topu birbaşa qapıya da göndərmək olar. Arasında hər ikisi zərbə endirə bilər. Çırtıqanov ifasında görmüşük milli çempionatın maçlarında bu cür qollar. Hər kəs Emin Əskərovun işarəsini gözləyir, işarə verilir. Və Çırtıqanov yaxınlaşır topa, onun zərbəsini top qapıdan keçir. Onun dinərgəsində Sumqayıt Xəzər Lənkəranın önündə hesab açır. Aleksandr Çırtıqanov Azərbaycan futbolunun Sumqayıtı veteranlarından biri hesab açır. Vaxtla yığma komandamızın da üzvü olan Aleksandr Çırtıqanov topu yerlə qapıya göndərmək qərarına gəldi və biz görürük ki, bu qərar tamamilə doğrudur, ona uğur gətirdi, komandası hesabı açdı. Üzr istəyirəm, dəqiqləşdirə aparan zərbənin müəllifi Bəxtiyar Həsənalzadə idi. Üzr istəyirik bu səhifə görə hörmətli tamaşaçılar. Bəxtiyar Həsənalzadə qüvvətli zərbə ilə topu canlı səddi yanından qapıcıdan uzaq küncə göndərdi və Orxan Sadıqlı bu topa çata bilmədi. Bəxtiyar Həsənalzadə təbriklər Sumqayıt azarkeşlərinə. 11-ci dəqiqədə Sumqayıt Xəzər Lənkəran önündə hesabda. Xəzər Lənkəranın növbəti hücumunun qurulduğunu izləyirik. Fəli topu saxladı İlyas Səfərzadə üçün. O çevrilir, qapıya baxdı əvvəlcə, Rahat Əmirqüliyev növbəti zərbə cəhdi, zərbə və Məhəmməd Əliyev gözəl reaksiyayla topu uzun. Qarlataki və Ramaldanov artıq cərmə meydançasındadırlar. Başqa Yaşar Rızazadə, Kazım Kazımlı da oradadır. Ön dirəyə ötürmək başdı, çox gözəl dolayımız artıq Xəzər Lənkəran. 8 növrə oluşu Yaşar Rızazadə, Sumqayıt Xəzər Lənkəran 1-1. Təhlükə, uca boy, mərkəz müdafiəçilərindən gözlənilirdi, amma o qədər də yüksək boya malik olmayan, lakin epizodun təkrarında biz görəcək nə cür yüksəyə sıçrayan Elşən Rızazadə bu topu gözəl bir şəkildə başlar qapıdan keçirir. Sumqayıt 1, Xəzər Lənkəran 1. Çox gözəl ötürbə şəxsətdi, ön dirəyə və Elşən Rızazadə o qədər çox tullanmağa da ehtiyac olmadı. Ustalıqla başını topun qarşısına qoydu və topu uzaq küncə göndərdi. Məhəmməd Əliyev burada komandasına heç nəyinə kömək edə bilməzdi və Yuri Hüseynovun qol sevinci özünə məxsus. Sadəcə əllərini havaya qaldırdı, amma sonradan dərhal. Mənə elə gəlir ki, onun sifət cizgilərindən onu oxumalı oldu ki, hələ oyun bitməyib, oyun davam edir. Sevinməyə dəyməz. Sumqayıt çox ciddi rəqibdir. Yeni transferlə gəlindən sonra büyük